Salam dəyərli dostlar, Məncəniliyev kanalında hər birinizi xoş gördük və bu günki dərsimizdə biz ingilis dilində past perfect zaman formasını öyrənəcəyik. Və past perfect zaman forması dilimizə keçmiş bitmiş zaman forması kimi tərcümə olunur. Əgər hazırsansaz, başlayaq. Dəyərli dostlar, past perfect zaman forması dilimizə əsasən mışdı, mişdi kimi tərcümə edilir. Yəni bir növ gəlmişdi, getmişdi, almışdı, oxumuşdu, görmüşdü, demişdi və s. və belə xır. Və bu zaman formasını öyrətmək üçün Hal hə feilinin keçmişi olan haddən istifadə edirik. Yəni hadd üstəgəl feilin 3-cü forması, yəni past participle və ya verb 3-dən istifadə edirik. Verb bütün necə alırıq? Ona fikir verək. Qaydalı fellərdə feilin sonuna id ed əlavə edirik, qaydasızlarda isə kökdən dəyişir. Məsələn, help kömək etmək feili helped şəkilində olur, yəni kömək etmiş. See görmək feili isə seen Yəni görmüş şəklində tərcümə edirik. Və had feilin üzərinə feilin bu 3-cü forması qırmızı rəngdə verilən bu formanı əlavə edərək bu zaman formasını əldə etmiş oluruq. İndi isə pozitiv formada onun işlənməsinə fikir verək. Mütədanın üzərinə had onun da üzərinə verb 3 əlavə edirik. İndi həm qaydalı, həm də qaydasız feillərdən ibarət nümunələrə fikir verək. İlkincə qaydalı feillərlə başlayaq. I had cleaned. Təmizləmişdim. You had cleaned. Təmizləmişdin. He had cleaned, she had cleaned, it had cleaned. Təmizləmişdi. We had cleaned. Biz təmizləmişdik. You had cleaned. Siz təmizləmişdiz. They had cleaned. Onlar təmizləmişdilər. Qaydasız feillərə baxaq. I had bought. almıştım. You had bought, almıştın. He had bought, she had bought, it had bought, o almıştı. We had bought, biz almıştık. You had bought, siz almıştınız. They had bought, onlar almıştılar. İndi ise değerli dostlar onların bütün ve kısa formalarına fikir vereyim. I had, kids, mish I'd. You had, you'd. He had, he'd. She had, she'd. It had, it'd. We had, we'd. You had, they had, you'd, they'd. Shaking dollar. İndi isə negatif formasını düzəlməsinə fikir verək. Mütləqdan üzərlə had, onun üzərlə not inkar ədatını, sonra isə verb-ed əlavə olunur. Yenə də qaydalı və qaydasız olmaqla nümunələrə fikir verək. I hadn't cleaned. Təmizləməmişdim. You hadn't cleaned. Sən təmizləməmişdin. He hadn't cleaned. She hadn't cleaned. It hadn't cleaned. O təmizləməmişdi. We hadn't cleaned. Biz temizlememiştik. You hadn't cleaned. Siz temizlememiştiniz. They hadn't cleaned. Onlar temizlememiştiler. Ve indi ise gaydasız feylanla nümuneye I hadn't bought. Men almamıştım. You hadn't bought. Sen almamıştın. He hadn't bought. She hadn't bought. It hadn't bought. o almamışdı. We hadn't bought biz almamışdıq, you hadn't bought siz almamışdınız, they hadn't bought onlar almamışdılar. Və son olaraq sual formasının cəməsinə fikir verək. Had keçir cümlənin öhdədasının önünə. Çünki burada had feili köməkçi feil rolunda oynayır. Sonra subject, sonra isə verb 3. Yəni qaydalı və qaydasız feillərdən ibarət nümunəyə keçərik. Had I cleaned? Mən təmizləmişdim, ya da mən təmizləmişdimmi? Had you cleaned? Sən təmizləmişdin. Had he cleaned? Had she cleaned? Had it cleaned? O təmizləmişdi. Had we cleaned? Biz təmizləmişdik. Had you cleaned? Siz təmizləmişdiz. Had they cleaned? Onlar təmizləmişdilər. Qaydasız fel fikirləyirik. Had I bought? Mən almışdım. Had you bought? Sən almışdın. Had he bought? Had she bought? Had it bought? O almışdı. Had we bought? Biz almışdıq. Had you bought? Siz almışdınız. Had they bought? Onlar almışdılar. İndi isə qısa cavablara keçərək. Əgər cavabımız pozitivdirsə, o zaman yes və bütün şəxslər had olur. Bütün şəxslər üçün dəyişməz qalır had. Yes I had, yes you had, yes we had, yes they had və s. elədir. Əgər cavabımız inkardsa, no I hadn't olur. No you hadn't, no she hadn't və s. elədir. Had you seen him? Sən onu görmüşdün? Yes I had. Bəli. No, I hadn't. Xeyr, yəni görməmişdim. Has she finished her work? O işini bitirmişdi? Yes, she had. Bəli. No, she hadn't. Xeyr, yəni işini bitirməmişdi anlamında. Də, dostlar, past perfect zaman forması keçmişdə baş vermiş bir hərəkət və ya hadisədən daha öncə baş vermiş bir hərəkət və ya hadisəni ifadə edir. Yəni past perfect zaman forması tək başına işlənməz. Keçmişdə bir hərəkət baş verməlidir. Past perfectdə həmin keçmişdə baş verən hərəkətdən daha öncə baş vermiş olmalıdır. Və Ve past perfectdən sonra mütləq past simple zaman forması işlənir. İndi isə ona zaman oxunda fikir verək, dəyər dostlar. Və deyək ki, bu yaşıl rəngdə olan bura indiki zaman olsun. Və keçmişdə bir hərəkət baş verir. Bu past simple olsun. Bundan da öncə baş verən bir hərəkət olur ki, bu da past perfect olur. Yəni burada iki hərəkət baş verir keçmişdə. Birincisi həmişə daha öncə baş verən past perfect-in ifadə olunur, ikinci baş verənsə past simple-la. İndi isə nümunə ilə başa düşməyə çalışaq. Birdə bunu: The film had begun. Film başlamışdı. When I got to the cinema. Mən sinemaya çatanda. Burada iki hadisə baş verir də əziz dostlar. Və bu hərəkətdən daha öncə olanı The film had begun bu cümlədədir. Sonra isə I got to the cinema, cümlesidir. İkinci hadisə budur. Və ona görə də birinci hadisə uh, the film had begun. Bu past perfectdir çünki daha öncə olub və ikinci hadisə isə I got to the cinema past simple ilə ifadə olunub. Cümlədən də çox rahat aydın başa düşülür ki, film öncə başlayıb, mən sinemaya sonra çatmışam. Ümid edirəm, yeterə qədər açıqlayıcı oldu. İndi isə daha çox nümunəyə fikir verəcəm. En daha çok numuneli fikir bile. He admitted that he had stolen the money. O etraf etti ki pulu o uğurlayıp. He was nervous. O gergin idi. He had never flown before. O önceleri teyareyle uçmamıştı. I realized that I had left my phone at home. Men anladım ki ya da başa düştüm ki telefonumu evde unutmuşum. We noticed that someone had broken into the house. Biz anladık ki, biz sezdik ki kimsə evə oğurluğa girib. I was sure I had met her before. Mən əmin idim ki, onunla əvvəllər qarşılaşmışam. Gördüyünüz kimi dəyər dostlar, burada iki hadisə var və biri past simple-dır, digəri daha öncə baş verən isə past perfect-lə ifadə olunub. Bütün cümlələrdə, gördüyünüz kimi mavi rəngdə, mavi fonda verilən bütün ə, hərəkətlər past simple-da Digər tərəfdəklər isə past perfect-lə ifadə olunur. By 6 o'clock I had finished my work. Saat 6-ya qədər mən işimi bitirmişdim. The fans were very happy. Fanatlar ya da azərkeşlər çox sevincli idi. Their team had won. Onların komandası qazanmışdı, udmuşdu. When I arrived at the station, the train had already left. Mən stansiyaya çatanda Qatar artıq getmişdi. By the time they arrived, onlar gələne qədər we had cleaned the house. Biz evi təmizləmişdik. I had locked the door before I went out. Mən çıxmazdan öncə qapını kilidləmişdim. İndi isə past perfect zaman formasının digər işlənmə məqamlarına fikir verək. If clause, yəni şərt budaq cümlələrində istifadə edirik, xüsusilə uh, conditional 3 ə şərt cümləsinin 3-cü formasını düzəltmək üçün. Deməli, if olan tərəf olur past perfect, digər tərəf isə would + present perfect olur. Nümunə də fikirləri verəyəm. If I had had much money, I would have traveled a lot. Əgər mənim çoxlu pulum olmuş olsaydı, mən çox səyahət etmiş olardım. Çox səyahət edərdim. If you had told me earlier, əgər yəni daha öncə mənə demiş olsaydın, I would have helped you. Mən sənə kömək etmiş olardım. If I had studied more, I would have passed the exam. Əgər mən daha çox oxumuş olsaydım, imtahandan keçmiş olardım. Digər işləməgəmən vasitədə nitqlərdə istifadə bilirsiniz də dostlar bu zamandan. He felt that he had never been abroad. O dedi ki, o heç vaxt xaricdə olmayıb. She asked me if I had met her before. O məndən soruşdu ki, Önceleri onunla tanış olmuşam yoksa yok. She said that she had had breakfast. O dedi ki o seher yemeğini yiyip. Gördüğünüz gibi değerli dostlar yine de burada baş cümlemiz kesmiş. Yani past simple'dadır, kesmiş zamandadır. Diğer taraf ise past perfect zaman formasında ifade olunur. In wish clauses for past regrets. Yani kesmişle bağlı biz teessüf bildirdiğimiz zaman bu wish clause'dan istifade ki bu da dilimize kâş kâş şeklinde tercüm olunur. Yani birinci taraf kâş-kâş-ki, feyir hissesi ise olaydım, olaydın, olaydı vesaire ve dahil şeklinde tercüm olunur. For example, I wish he hadn't done it. Kâş ki o bunu etmemiş olaydı. I wish you hadn't failed your exam. Kâş ki sen imtihandan kesilmeyaydın. Kesilmiş olmayaydın. I wish I had studied harder. Keşke mən daha çox, daha gərgin oxumuş olardım. Bir də I wish bərabərdir if only. Onun ekvivalentidir. If only I had gone to the movie. Keşke ki, kinoya getmiş olardım. If only bərabərdir I wish. Hər ikisi olar, amma I wish daha işləktir xüsusilə də şveynitdə. İndi isə time expressions, yəni zamanı ədədən ifadələrlə işləməsinə fikir verək. When the police arrived, they had already gone. Polis gələənə qədər gəlib çıxana qədər onlar artıq getmişdilər. Everyone had gone before the film finished. Film bitməzdən öncə hər kəs çıxıb getmişdi. After I had done my homework, I went to meet my friends. Mən tapşırıqlarımı edəndən sonra dostlarımla görüşmək üçün getdim. By the time they arrived, We had made the dinner. Onlar gələnə qədər biz axşam yeməyini hazırlamışdıq. By 7 o'clock, they had already started the meeting. Saat 7-yə qədər onlar artıq iclası başlamışdılar. He had never seen him until that time. O zamana qədər o onu heç vaxt görməmişdi. Vahbede değerli dostlar videomuzun sonuna geldi. Ümit ederim videomuz sizin için faydalı oldu. Videonu beğenmeyi ve kanalıma abone olmayı unutmayın. Bir sonraki videolarda görüşmek ümidiyle. Sağ olun, selamet kalın. Have a nice day.